Saatimiz üzeri 7'dir. Bakıdan çıxmışıq, gəldik. Bilə sonra Elnurdur, Zahiddir. 500'ü 300'ü yığmışıq. İnşallah buradan da gedirik Salyana, oradan da Neftçalıya, balığa. Bugün balıq fikirləşirik, balıq ov eləməyə. Görək başımıza da gəlir. Hələ ki yoldayıq. Gəldik, çıxdıq. Çayın qırağına, dənizə tökülən yerdir. Ocaq qaladıq. Səhər, biraz sinək saat. 5'in yarısıdır. Çadırımızı da qurduq burada, hələlik. Gəldik, çatdıq. Şu çayımız kaynadı. Su kaynadı, cümle bir dem ataq. Dem ataq da çay olsun. Yaxşı. Səhər tezdən hava açıldı. Atdıq balıq tutanlarımızı. Çay da qaynadı. Çay süzdün hə Zahid? Bize kalan çay olacak qaqa. İç. İşte çayımızı səhər içdik, qaynatdıq. Vuraq bədənə. Görək nə olur. İndi gün çıxır. Səhər duruyor, saat 7'dir. Güncülvar zahtır eləyirik. Hələ ki balıq sadda yoxdur. Balıq tutanları zad atmışıq. Çayımızı içdik. Sağ olsun Zahid yaxşı. Saçkaları güncülvarı közdə pişirdi. İnşallah gün ortaya Allah'ın köməyi ilə kebab zadda pişirərik. Balıq olsa əsas balıqdır. Balıq pişirərik. Bura Şirvan kanalın dənizlə birləşən tərəfidir. Hələ ki heç nə yoxdur. Elə o tərəfdə də adamlar var, onlar da heç nə tutmayıblar. Biz də indi krevetka ilə gəlmişik, biz də hələ ki heç nə tuta bilməmişik. Bəzi yerlərdə bağlayıblar var belə ağaçlara, torları yığıblar, töküblər suyun içinə. Günün günorta vaxtı dovşana var. Heç qorxmurdu adamlar. Ova gələndə heç dovşan tapa bilmirik. Yuxarı qalxır yavaş-yavaş. Çox sağ ol, sadəcə teşekkür ederim. Çay süzüb 2 dənə çay iç. Saat 10'da 11'də bir dənə 2 dənə yalandan elə belə balaca bobla tutmuşuq. Hələ böyük bir balıq yoxdur. Nə o şeylər?
İndi Elnur o tərəfdən tutub. Elnur yaxşı balıqlar tutdu. Getdi dəniz tərəfdən. Kulağınıza ses qanadı. Hə. Zahid əmi dincəlir. Zahid əmi də buradan bütün ovçulara, balıqçılara salamlar göndərir. Hə, Elnur bağı oradan yeyib tutubdu. Görürsünüz, lotka var. O lotka. Bu Elnur tutduğu balıqları da göstərir. Elnur tutduğu balıqlardan tutub. Elnur burada balıqlardan tutub. Bunlarda Elnur tutub. Bunlarda Elnur tutub. Axşıdır, babatdır. İlkilər də balaca burada. Mən bobla tutmuşam. Zəifdir, bura gəlmir. Sazan zad da yoxdur. Hələ ki, axşamı gözləyirik. İt dilinə keçmişik. Yaxşı balıq yoxdur. Bu iti görürsünüz, o qara etdir. Bax, o dilinə keçmişik. Balıq zat yoxdur. Hayır Nur əmi, sən nə deyirsən? Sən heç nə demirsən, sən dediyi dedin də o şey. Oturub burada çay vırırıq da bədənə. Taksiyə köhnə qara çaynikimiz. Bizim yoldaşımızdır, bir sara, bu da ora. Bir də orada şəqayda camaat oturublar. Heç onlar da yaxşı balıq tutmurlar, nəsə deyir, zəifdir. Küləkdən havadan asılı balıq. Zəif gəlir nəsə balıq. Bir burada bir boçka şey yığmışıq. Ratski, inanın bu ratski də gəlmir, nəsə bir də ulaşsın. Yəni ratski də yığmışıq. Çalan da ratski yığdıq, diri. Siveci ratskilərdir, diri. Dəniz ratskisi. Krevetka Ruslar demişkən. Görə də dəyişdik. Çay ratskisi var. Dirəsə ola gəlmədi. Getdik, dəyişdik. İndi dəniz ratskisi götürdük. Elnur da o tərəfdən balıq tutan yerdən. İndi görə inşallah ondan nə tuturuq burada. Heç nə. Hələ iş burada belə işte. Bir şey var Elnur. Yoktur. Limonu arattı o. İçəridədir, bax orada sağ tərəfdə. Klokun içində. Derdim alınca bobla tutmuşuz. Ana resme. Elnur resesini temizleymişler. İkisi vəsilələr ha. Ət də var, axşama bəlkə kebab pişirər yolda. İkisi də eləyək, hələ gün orta Yüngülvari. Yüngülvari eləyək. Hamısı Yüngülvari olmalıdır. Laf üçün eləyək girərlər olsun olmaz. Gülü dəqiqləşdirir. Ha? Bıçağı versən. Bıçaq alı. Şavara qoydum. Qaldı içərdə. Yeşkəsi budur. Ən yeşkəsi.
Bu nə qədər olar bu kütü kifal? 6 kilo olar da. 6 kilo 700 ha. Yaxşı deyə burada yeşil. Sürümdən tutar. Ona görə qarmağın qırıldı ya o birisi. İlişdi. Qəşəng var, kifaldır. Üçünü pişirək, qəşəng burada qızardaq. Çay qaynayır ha, çay. Çay qaynasın. Bunları da təmizləyib. Tavanı çıxardaq, yaxalayaq, qoyaq üstünə. Biraz külək başlayıb. Ancaq gedər. Kalıfda yetişir işte. Kalıfda suya düşdü, külək apardı Allah göstərsin. Özdə fikir versən, buranın kifalının içi də başqa cür da, təmizdir. O da əslində kifal təmizdir içi başı da. Yəni yuyaq təmiz suyla da yaxalayaq. Heç birinin içində kürüsü yoxdur, kürlü balıqlar deyil. Sonra deməsinlər ki, yeyib kürləmək üçün kürləyən balıqları tuturlar. Heç birinin içində kürü yoxdur, bax bunun da içində kürüsü yoxdur. Hayır, sonra da deyirlər ki, yeyib kürləyən balıqları tuturlar. Biz kürləyən balıqları tuturlar. Bıçaq biraz zəif bıçaqdır ya buza. Heç olmasa Zahid bu bıçağı bir 6-7 ildən bir itiləmək lazımdır. Hə, bu yaxşı təzə almışsansa əladır. Bunu da göstərib. Fikir verirsiniz, bax bunun da içində heç birinin içində kürü yoxdur. Bunlar da dərsin təmizləyib pişirək. Bir daha bunu stop eləyib. İçinin başında indi hələ ki buradan kanalın suda yaxaladım. İndi aparaq orada təmiz suylarımız var. Onlarla da bunları bir partiya təmiz suyla da yaxalayaq. 3 dənə kifal pişirək. Ki bunlardan tutmuşuq. Dolabçın axşamda buradayıq. İnşallah yaxşı olacaq. Çəkəcəyik. Burada ki çayımız qaynayır. Zahid qoyub bura çayımızı. Qəşəng dən də qoyub üstünə. Bu biraz qaynasın. Bu balıqları da tavada qəşəng qızardaq. Vuraq bədənə. Orada da balıq tutanlar var kanalda. Şirvan kanalda. O zəif çıxır, var belə. Səhər tezdən gələndən heç nə olmur.
İtə var. İtin dilinə keçmişik, it dilinə. Ona görə biraz zəif gəlir. Yaxşı ki, Elnur getdi bunu dənizdən tutdu gətirdi. Yoxsa elə sahildən biz burada qurdalanırdıq. Elnur indi buraxdı, ıskalacaq ki, quruzla. Üstdən qalmaq elədin, hə Elnur? Bunu yaxalıyıq buralar. Dənizə tərəf. Burada əməlli başlı istə balaca üçlüklərə boğula çıxır. Yalandan sazan başı heç gəlmir. Elnur tezdən getdi. Düzü dənizə tərəf. Keçi gələcəklə burada kifazət gəlir. Biraz dərinə geçsəydi ilə kütüblə gələrdi. Ne oldu kardeş? Balık demişti ya biz. Balık zakası ne oldu? Şeyler işte. Şimdi şeyler. Yani çay içeyim ben de. Başlayaq. Amir var. Mürvət. Mürvət. İndi sən eşidir. Demişlikdən. Zahidin çayından çəkdə bir dənə nə dadır? Hələlik bir dənə çayımızı çək. Nə qədər qaqayı yığılıb ola? Atar sayılır. Allah. Çok güzel. Sahini güzel kaynadı. Önce koyarıq qırağa. Bir de balığı kəsim hazırlayayım. Qəşəng bunu da qızardaq. Oradan 2 dənə pomidor bırağı yanına. Şey var belə yumru kəsib doğrayırıq. Sonra inşallah bunu qayıdacaq. Öyle 10 değil, öyle 10 değil. Bize deyirlər küləkdə gələr süzək. Hə, dedilər xəzli olsa yaxşı balıq gələcək. Biz yadımdan çıxdı şey gətirmədim. Taxtanın üstünə qoyub kəsməyə. Köşün üstündə doğradı. Hə, nərdə üstündə doğrayım. Geçsin. Heç nərdə oynamaz ha.
Ha? Mənlə deyil, Seydnurla da. Sənlə deyil, Nur. Nurlu bu tərəfə fırladırsan. Bir balıq doğramaq yadımdan çıxdı. Yaxşı bıçağımız var. Yala kəs bunları. Taxtdan gətirməmişik, ona görə zulum çəkirik. Belə kəsdik. İndi bunu qəşəng bir dənə də yaxalayaq təmiz su ilə. Qızardaq, geçsin. Görüm çəkdik, hə. Bunu da üstü yoxlayaq, duzladıq. İndi qarışdıraq bunları. Qarışdıraq. Aparaq. Yağımız uca qızarır. Yağımız qızardı. Gəl yaxından çək bunlar. Bu başqa şeydir, tarixdir bu. Bunun çöldəki tutduğum balığı belə pişirmədim. Hə? Şey deyir onu, şirin. Bu əraqla nə gedər, nə gedər. Zay. Hop, çevirmək lazım. Hə, bıçaqla elə. Qoy, orisini də qoy. Gel lan. Bir de araya koy. Sana benim ortam bak. Sese bak hep alalım. Çok az daha şuradaki sokalda ha. Şöyle imkan yok. Ancak kızarır yavaş yavaş. İki tane de bamador vursak içine. Olacak şey hele bir koyup pişsin balığımız. Bunu da atak, onu da altına. Yığmur yığır. Yığmur yığır böyle çıkarırsan. Bulama oldu ya, onu pandora da vursak. Ağzını açık koysak, qəşəng qızarıbızda ağzını açık koysak külək içine bunu dolduracaq. Belə qəşəng çox qurutmursan, sosla suda pişirir qəşəng. Pomidor benim kəsib doğruysan suda. 2 dənə pomidor vur üstüne. Ortadan 2 yeri kəs bəs eləyər. Sən verirsən pomidor. Sən də qoy yeri alıb sana verir. Bomba pişdi ha. Qəşəng pişdi, ləzzət elə. Çünki bu dadına baxıydı nə olacaq. Çöldə bu başqa şeydir. Pomidor. 2 dənə pomidor vur sən. Bir dənə kəs 4 yerə at üstünə. O pomidorun suyu pişəndə qarışır bunlara. Bunun yağda suyu pişəndə olur, dəyişir. Bir ala hazırdır, yumuşaq. Ağzını bağlayaq. Qoy pişsin. Burada qəşəng.
Ya Allah. Bunu götürək, yaparaq stolun üstünə. Ya Allah, yeməyimiz də pişdi. Balığımızdan qəşəng sveci pişirdik. Biraz sen daha aşağı. Özümüz üçün yeyib içirik. Hə, Zahid əmi. Yeyib içməkdə. Hə, sağ ol Zahid əmi. Zahid əmi buradadır. Allah canı sağ olsun. Gəldik. Getdik bilə suardan onu götürdük. Gəldik. Kanalın qırağına Elnur əmi ilə. Burada da yeməyimizi pişirdik. Azdan çoxdan Elnur getdi. Kifalda tutdu. Zaten de mən bovladan zatdan tutduq balığa. Hələ ki şükür Allah'a yavaş-yavaş gedir. Axşam da indi buradayıq. Dənizdə yaxşıdır, dənizdə çıxır. Şifal zad var. Ancaq hələ Şirvan kanalın özündə zəifdir balıq. Bu zad tutmaq olur, xırda balıqlar var. Hələ ki sazan yoxdur, çək gəlmiş. İnşallah Allah bizim havalar isinir. Havalar isinir. Sonra biraz ola bilsin ki balıq güclənir. Hələ ki zəifdir. Bugünkü ovumuzu da belə qutardıq. Çox zəifçilik idi Şirvan kanalda. Elə Yüngülvari Kifal'la, Zadla, Vovla ilə yola verdik. Hələ ki sazan dəydik. İnşallah gələn sezonda yaxşı olar. Yaxşı çəkilişlər olar, yaxşı videolar olar. Bugünkü ovumuzu da burada tamamlayırıq. Mənəm, Elnurdur, bir də Zahiddir. Yox, bugünkü ovumuz bu qədər. Gedək üzü. Bilə suvara Zahidi qoyaq oradan da inşallah Bakıya.